Salam İnteqral Plus'un Facebook, Twitter və YouTube izləyiciləri. Sony Xperia Z2 üzərində telefonun rəsmi olan karton qutuda təqdim olunub. Qutunun üzərində telefon IMEI kodunu və istifadə olunan texnologiyaların məcmusunu görə bilərik. Qutunun içində Xperia Z2 telefonu, istifadə qaydalarının yazıldığı kitabçıq, cərəyan adaptörü, şarj üçün əlavə dok stansiya, USB naqil. Telefon tutacağı və Sony qulaqçığı yer alır. Xarici görünüşü ilə telefon Sony'nin digər flagman smartfonlarına bənziyir. Əlinizə götürməyənə qədər böyük fərq hiss edə bilməzsiniz. Smartfonun yeni nəsli biraz daha incə, daha geniş olmuşdu. Bu smartfon IP55, IP58 su və tozdan qorunma standartlarına uyğundur. Təbii ki, smartfondakı Sony stil bu markanı sevənləri, həmçinin ilk dəfə Sony almaq istəyənləri çox sevindirəcək. Smartfonun ölçüləri 73,3 mm-in 146,8-ə, qalınlığı isə 8,2 mm-ə bərabərdir. Smartfon 3 rəng seçimində təqdim olunur. Sony bu smartfonda 5,2 düyümlük, 1920 mineşdat piksel çözümlüyü olan IPS matrisalı displeydən istifadə etmişdir. Display 3D Minus və X-Reality adlı Sony texnologiyaları ilə təchiz edilmişdir. 16 milyon 700.000-in üzərində rəng salarlarına malik ekranın baxış bucaqları maksimaldır. Full HD çözümlü ekrandakı görüntünün daha detallı və canlı edir. Ekranın parlaqlığı hətta günəşin altında belə telefonun istifadəsini komfortlu edir. Bu smartfon Qualcomm Snapdragon 801 chipsetinin üzərinə qurulmuşdur. Bu chipset hər biri 2,3 GHz sürətlə işləyən 4 nüvədən ibarətdir. Smartfon 16 GB daxili yaddaşla, 3 GB operativ yaddaşla təchiz olunub. Bunlardan 11,57 GB daxili yaddaş və 1 GB operativ yaddaş istifadəçi üçün ayrılıb. Qalan həcmi Android 4.4.2 KitKat işlətim sistemi və Sony interfeysi tutur. Qrafik çizim prosesoru rolunda Adreno 330 yer alır. Bu parametrlər sizə istədiyiniz oyunu maksimal görüntü keyfiyyəti ilə oynamağa imkan verəcək. İstifadəçi lazım olduqda yaddaşı mikro SD kartla artıra bilər. Smartfon maksimal həcmi 128 GB-a qədər olan STXC standartlı kartları dəstəkləyir. Smartfonun kommunikasiya imkanları da genişdir. Bunlardan ENT dəstəkli Bluetooth 4.0, MHLV 3.0, USB 2.0 birləşmə, 802.11abgnac standartlı Wi-Fi, DLNI, NFC və LTE Cat 4 misal seçmək olar. Bu smartfonda Sony Exmor RS modullu 20,7 megapikselli optik antititrəşim sistemi olan kamera sizləri çəkdiyiniz şəkillərdən həzz almağa məcbur edəcək. Kamerada 3,5 düyümlük BSI matrisadan istifadə olunmuşdur. Bundan əlavə siz Full HD və 4K video çəkə bilər və ya 120 kadr saniyə özəlliyi ilə çəkdiyiniz videoları yavaşıda bilərsiniz. Telefonda 3200 mikro amper saat həcmli akkumulyatordan istifadə olunub. Bu da smartfonda
3G, 4G şəbəkələrində 19 saata qədər danışmağa, 740 saat qədər gözləmə rejimində işləməyə, 110 saat qədər musiqi dinləməyə, 10 saat qədər video izləməyə imkan verir.